Hal-hazırda biz Suqovşan kəndindəyik. Gördüyümüz bu yüksək işlər artıq düşmən tapdağından azad olunur. O mövqələrdə Azərbaycan əsgərdir artıq. Əminliklə deyə bilərik ki, qələbə bizimdir, bizimlə olacaq və biz Cənab Ali Başkomandanın dediyi kimi onlara elə bir dərs verəcəyik ki, Azərbaycan tərəfə baxmağa belə qorxsunlar. Azərbaycan ordusunun radio qorsarı izni ilə iştahlı olan bütün ərazilərimiz azad ediləcək. Yaşasın Azərbaycan xalqı. Heç olsun Azərbaycan ordusuna. Azərbaycan ordusunun silah mərhətləri bizim ən gözəl hisslər yaxşı idi biz. Evlərin bir qismi ya mühimmat deposlarına getirilmiş veya havalandırılmış.